Qayda bu məsələyə ki, düz bir neçə gün əvvəl ABŞ-dan çox maraqlı və qeyri-adi deyərdim ki, sanksiyalar gəldi. Bu isə 2 il əvvəl Belarusda prezident seçkilərinin nəticələrini saxtalaşdırmış məmurlara dair idi. 100-dən çox məmurun adı bu siyahıda var və buraya hakimlər də daxildir, seçki komissiyalarının üzvləri də daxildir, jurnalistlərə işgəncə verənlər də, evlərə reyd edənlər də və s. Dediyim kimi 100-dən çox məmur və keçmiş məmura bu cür sanksiya tətbiq olundu və bu əlbəttə ki bizi düşünməyə vadar edir ki, biz necə edək ki Azərbaycanda da seçki dələduzlarını, hakimiyyəti eyni sanksiyalar olsun, eyni cərimələr gözləsin və mən bunu da AKCP sədri Əli bəy Kərimlidən soruşmuşam, məxsusi olan patronlar üçün və Belarus nümunəsi Əli bəy sizi növbəti seçkilərdə iştirak məsələsində də həvəsləndirir mi? Gəlin Əli bəy eşidək. Salam hörmətli izləyicilər. Sevinç xanım, əvvəla biz zaman-zaman müraciət etmişik ki, Azərbaycanda həm seçkini saxtalaşdıranlar, həm də insan haqlarını pozanlar ünvanlı şəkildə beynəlxalq sanksiyalara məruz qalsınlar. Bir müddət bundan əvvəl, xüsusilə 2-ci Qarabağ savaşından əvvəl Azərbaycanda xeyli sayda populyar məhbuslar da var idi. O zaman dünyanın gündəminə bu məsələ ciddi şəkildə gəlmişdi ki, Azərbaycanda ən azı insan haqları ilə bağlı ünvanlı sanksiyalar tətbiq olunsun. Həm ABŞ-da, həm də Avropa Birliyində bu məsələ gündəmə gəlmişdi. Sonradan biraz vəziyyət dəyişdi, həm də hökumət daha populyar olan, dünyada tanınan məhbusları azad eləyib, biraz taktiki bir gediş elədi. İndi sadəcə məhbusların sayı azalmayıb, amma elə adamları həbs eləyirlər ki, dünyada onları tanıtdırmaq biraz çətin olsun. Belə bir biclik eləyiblər ki, öz insan haqlarını, pozmalarını örtbastır eləsinlər. Amma bizim mövqeyimiz baxımından mövqeyimiz aydındır. Biz Azərbaycan dövlətinə qarşı yox, amma seçki saxtalaşdıranlara qarşı və insan haqlarını pozan vəzifəli şəxslərə qarşı ünvanlı sanksiyalarla bağlı dəfələrlə beynəlxalq təşkilatlara müraciət etmişik və mən hesab edirəm ki, yəqin ki, Rusiya-Ukrayna savaşında müəyyən bir mərhələ keçəndən sonra, hətta demirəm ki, bitəndən sonra, müəyyən bir mərhələ keçəndən sonra yəqin ki, həm Avropa Birliyinin, həm ABŞ-ın siyasətində digər avtoritar rejimlərdə də insan haqları məsələsi gündəmə gələcək. Ona görə bu barədə bizim mövqeyimiz aydın və bir mənalıdır. Qaldı ki, Belarusun nümunəsinin bizi seçkilərdə iştiraka həvəsləndirməsi məsələsinə. Bilirsiniz, biz az mı seçkidə iştirak eləmişik? Belarusun nümunəsi olmasaydı, biz seçkidə iştirakın önəmini məyər bilmirdik. Biz 1995-ci ildən, mən sayımı da artıq unutmuşam, nə qədər seçkidə iştirak eləmişik. Hər halda indi bədahətən sayım, yadımda qalanlardan, mühüm seçkilərdən 95-ci ilin parlament seçkiləri, 2000-ci ilin parlament seçkiləri, 2003-cü ilin prezident seçkiləri, 2005-ci ilin parlament seçkiləri, 2010-cu ilin parlament seçkiləri, 2013-cü ilin prezident seçkiləri və bu seçkilərin hamısında biz demək olar ki, ittifak halında, siyasi blok halında iştirak eləmişik. Hətta bu seçkilərin ikisində, deməli 2003-cü və 2005-ci illərdə Belarusda 2020-ci ildə yaşananın biraz balaca miqyasda biz təkrarını da yaşamışıq. Xalqın kütləvi şəkildə seçkiyə gəlməsi, müxalifətə səs verməsi, sonra səsləri qorumaq üçün müxalifətin etiraz aksiyaları və onun qəddarlıqla yatırılması. Və indi xüsusilə gənc nəsil üçün xatırladım ki, 2005-ci ilin parlament seçkilərindəki biz azadlıq bloku ilə seçkilərə qatılmışdıq. Çox mütəşəkkil bir seçki kampaniyası aparmışdıq və seçkiləri faktiki parlament seçkilərini udmuşduq. Azərbaycan hakimiyyəti də bizim blokdan 8 nəfərin qələbəsini mən də daxil olmaqla tanımışdı. Amma biz imtina elədik ki, bizim təkcə öz blokumuzdan bizim paralel hesablamaya görə 52 nəfər seçilmişdi və digər müstəqil namizədlərlə birlikdə biz çoxunluğu qazanmışdıq. Və biz o zaman imtina elədik və oturaq mitingə qədər gedib çıxdı bizim etirazlarımız. Çox qəddarlıqla mitingi dağıtdılar. Dövlət departamentinin hesabatında belə 1000 nəfərdən artıq adamın 26 noyabr 2005-ci il mitingində döyüldüyü, xəsarət aldığı öz təsbitini tapmış oldu. Yəni belə bir dəhşətli bir zorakılıq oldu. Amma bunu nəyə görə vurğulayıram? Amma bizim o zaman yaşadığımız təcrübəni,
dünyaca məşhur BBC bir sənədli filmə çəkdi. Həmin sənədli filmi indi də YouTube-da axtarış verib tapa bilərsiniz. İnqilabı necə planlaşdırmalı idi? Bu sənədli filmin adı. Aylar ərzində BBC prosesi izləmişdi və sənədli olaraq birbaşa bizim tədbirlərimizdən, mitinglərimizdən, seçki qutuları uğrunda əlbəyaxa mübarizəmizdən hamısından çəkiblər. Bir saatdan artıq sənədli filmdir və bunu bütün dünyaya təqdim ediblər inqilabı necə planlaşdırmalı. Bizdən asılı olmayan səbəbdən, daxili və xarici faktorlardan, dünyanın diqqətinin bizdə olmaması səbəbindən, xalqımızın da hamılıqla meydanlara çıxmaması səbəbindən o iş başa çatmadı. Amma biz bu işi bilirik. Kiminsə təcrübəsinin bizi ruhlandırmağına ehtiyac yoxdur. Və biz bilirik ki, Azərbaycanda azacıq demokratik bir mühit olsa, biz əlbəttə ki, o seçkilərə gedib ciddi nəticələr əldə edə bilərik. Bizim ciddi bir seçki təcrübəmiz var. Biz heç zaman seçkiyə gedib məğlub olmamışıq ki. Hətta ən, belə deyək ki, o aqressiv şəraitdə keçirilən seçkilərdə belə, məsələn, 2010-cu ilin seçkilərində biz AXC müsavat bloku kimi getmişik, Avropa Məhkəməsinin qərarı da var, amma mən ona da nail olmuşam ki, hətta o seçkilərdə də seçki məntəqələrindən qalib olma protokollarımı əldə eləmişəm. Təəssüf ki, başqa heç bir dairədə belə protokollar yoxdur. Amma mən o protokolları əldə edə bilmişəm, hətta 2010-cu ilin o aqressiv, repressiv seçki şəraitində də. Yəni, bizim seçki ilə bağlı təcrübəmiz var və iştirakın faydalarını da bilirik. Amma biz onu da yaxşı bilirik ki, seçkidə iştirak o zaman məzmunlu, faydalı olur ki, müəyyən bunun üçün zəmin olsun. Zəmin nə deməkdir? Zəmin seçki mühitidir ilk növbədə. Onun içində seçki qanunvericiliyi də var. Rəqabət imkanları da var. Bilirsiniz, seçkinin nəticələri öncədən bilinməməlidir. Bax, birinci şərt budur. Seçkidirsə, onun nəticələri öncədən bilinməməlidir. Müəyyən bir intriq olmalıdır. Müəyyən bir cümanlar olmalıdır. Mübahisə olmalıdır cəmiyyətdə ki, seçkinin nəticələri nə ilə bitəcək. Amma əgər o seçki ki, onun nəticələrini %100 hamı bilir, prognozlaşdırır. Seçkidən əvvəl artıq 99% dəqiqliklə bütün seçiləsi adamların hamısının siyahısı bilinir. Və onu dəyişmək müxalifətin, xalqın imkanı daxilində deyilsə, biz belə seçkilərdə iştirak etmirik. Ona görə də hesab edirəm ki, sizin bu sualınız mənə imkan verir, onu da bir vurğulayım. Belə təqdimatlar var Azərbaycan cəmiyyətində. İndi son illərdə keçirilmiş seçkiləri biz boykot elədiyimizə görə. Güya belə təbliğatlar var ki, istənilən halda seçkilərdə iştirak eləmək lazımdır. Boykot hər zaman səhvdir. Dünya təcrübəsini gətirirlər. Mən sizə iki nümunə demək istəyirəm, əziz həmvətənlər. Venezuela. Venezuela'da çox güclü müxalifət var. O qədər güclü ki, faktiki Venezuela'da iki hakimiyyətlikdir. Dünyanın yarısı Guaido başda olmaqla Milli Məclisin, onların parlamentinin hakimiyyətini tanıyır. Bir hissəsi də Maduro'nun rəhbərliyi elədiyi. Demokratik olmasa da özünü prezident elan etmiş, Maduro'nun hakimiyyətini tanıyır. Yəni, tam bir iki hakimiyyətlikdir və xüsusilə də ABŞ, Avropa, mədəni dünya Venezuelanın müxalifətini, Guaido hakimiyyətini tanıyır. Amma onlar elə bir vəziyyət yarandı ki, bu qədər güclə, bu qədər böyük dəstəklə Maduro'nun təşkil edildiyi seçkiyə getmədilər, onu boykot elədilər. Səhv elədilər. Niyə ABŞ Avropa Birliyi bu qədər onlara illə 100 milyonlarla dollar açıq, legal dəstək verirlər. Bir başa da sala bilmirdilər ki, mütləq istənilən seçkidə iştirak eləmək lazımdır. Siz niyə başa düşmürsünüz? Filan kəs bilir onu Azərbaycanda, amma siz başa düşmürsünüz ki, seçki nə olur olsun, ona mütləq qatılmaq lazımdır. Niyə görə bunu Venezuela müxalifətinə izah eləmədilər? Yaxud yaxın şərqin bircə xoş nümunəsi vardı Ərəb baharından sonra. Təkcə Tunisdə bir 10 il ərzində demokratiya davam gətirmişdi. Yəni Tunisdə siyasi partiyalar nisbətən daha köklü olduğu üçün, vətəndaş cəmiyyətinin nisbətən daha güclü olduğu üçün, xaricdə təhsil almış, ümumiyyətlə təhsil səviyyəsi daha yüksək olduğu üçün, Tunisdə inqilabdan sonra belə kamil olmasa da hər halda demokratiya, xalqın seçim imkanları bir 10 il davam elədi. Amma bu yaxınlarda həmin o köhnə hakimiyyətin təmsilçiləri orada da avtoritarizmi bərpa elədilər və bu günlərdə də referendum keçirdilər. Tunisdə bu Ərəb inqilablarını başlamış, dünyaya bu nümunəni yaratmış, 10 il ərzində o çətin coğrafiyada demokratiyanı min bir əziyyətlə birtəhər ayaqda saxlamış qüvvələr
məcbur olub onu boykot elədilər. Niyə görə onların ağlı kəsmədi ki, istənilən seçkiyə getmək lazımdır? Deməli ki, elə şərtlər var ki, sən orada görürsən ki, nəticələrə hər hansı bir şəkildə təsir imkanın yoxdur. Sadəcə dilemma qarşısındasan. Bu bir oyundur, bir tamaşadır. Ya sən bu tamaşada rol alıb sənə ayrılmış rolu oynayırsan, yaxud da bu oyunda iştirakdan imtina edirsən. Amma başqa situasiyalar da var. Elə bir situasiyalar olur ki, hətta qanunvericilik kamil olmasa belə, amma seçki mühiti səndə müəyyən ümidlər yaradır. Seçki nədir? İlk növbədə həm də ümiddir. Seçicilər ümidlə baxmalıdırlar ora. Bizim məsələn Azərbaycan şəraitində müxalifət hər hansı bir seçkiyə qatılacaqsa, bizim ümid yerimiz nə ola bilər orada uğur qazanmaqdan ötürü? Ancaq xalqın dəstəyi. Xalq o seçkidən nəsə gözləməlidir. Xalq o seçkini o mühitə görə qiymətləndirir. Bəri başdan hər şey bilinir kimi sayacaqsa, o zaman özünə hörmət edən qüvvələrin boykotdan başqa yolu qalmayacaq. Amma əgər vəziyyət dəyişəcəksə və vəziyyətin dəyişməsi həmişə qanunvericiliklə bağlı deyil. Mən onu da deyirəm bəri başdan. Bəli, hətta olduqca konservativ qanunvericiliklə, hətta azad olmayan seçki mühitində də seçkiyə getmək olar. Hansı halda? Rəqabəti, xalqın böyük ruhlanması seçkidə iştirak istəyi yarada bilər. Hətta ən qəddar şəraitdə də rejim lap çox sərtdir, heç bir şans tanımır. Amma insanlar seçkiyə gəlib mübarizə aparmaqda çox qərarlıdırlarsa, məsələn, istənilən seçki məntəqəsində polislərlə, o məntəqədəki seçki saxtakarlığı edən adamlarla sona qədər dirənib səslərini müdafiə eləməyə hazır görünürlərsə, bu bir resursdur. Buna arxalanıb hətta qeyri-demokratik qanunvericilik və qeyri-demokratik mühitdə də seçkiyə getmək olar. Yaxud dünyada elə bir qlobal, geopolitik balans, dəngə yarana bilər ki, o meyillərin təsiri altında insanlar ruhlanar və hakimiyyətin, hətta avtoritar hakimiyyətin də seçkiləri istədiyi kimi saxtalaşdırmaq imkanları əlindən alına bilər. Biz bunun hamısına vəziyyətə görə baxıb qiymət verəcəyik. Əgər ölkədəki mühit, beynəlxalq aləmdəki şərtlər o seçkilərdə qeyri-müəyyənliyə imkan yaradacaqsa, yəni seçkinin nəticəsi bəri başdan 100% görünməyəcəksə, bilinməyəcəksə, o seçkilərdə müəyyən insanların ümidi olacaqsa ki, nəsə eləmək olar bu mühitdə, biz əlbəttə seçkilərə qatılacaq. Yox, əgər hamı seçkinin nəticəsini əvvəlcədən biləcəksə və nə daxildə, nə xaricdə o nəticələri dəyişəcək bir hadisə olmayacaqsa, o zaman nəticələri bəri başdan olan biz seçkini tamaşa hesab eləyəcəyik və indiyə qədər olduğu kimi nəticəsi öncədən müəyyənləşmiş seçki tamaşalarında iştirakı özümüzə rəva bilməyəcəyik. Sağ olun, sağlıqla qalın.